Salamünaleyküm, hər birinizi xoş gördük. Yeni bir videomuzda sizlərlə birlikdəyik. Videomuza başlamazdan öncə sizlərdən xahişim videolarımızı bəyənib paylaşmağı, öz fikirlərinizi bizlə bölüşməyi unutmayın. Hər kəsə dəstəyi üçün təşəkkür edirəm. Uzun müddət idi, baş qarışıqdır. Biraz işlər var idi, video çəkə bilmirdim. Bu günləri imkan elədim. Dedim bir video çəkim, paylaşım. Artıq yavaş-yavaş yaz deyək ki, özünü tutmağa başladı. Otlar keyfiyyətləndi. İlk vaxtlarda otun çox keyfiyyəti yox idi. Ot daha sulu olur. Amma son bir 10 gündür havalar da isindi. Otun keyfiyyəti də artdı. Bunu keçilərdə özünü göstərir. Yəni keçilərin artıq canı sulanmağa başladı. Şükür Allaha, heyvanlarımızın hamısı bala verdi. Sona qalan bala verəcək heyvanlarımızda bir neçəsinin balaları yaşamadı. Biri bu qara hələbimiz. Təəssüf ki, bu bala verdi, amma balaları doğumuna yaxın xəstələndi deyə balaları ölü oldu. O biraz bizi belə deyək də incitdi o məsələ. Amma digərləri şükür pis olmadı. Bu çəpişdiyinə bala verənlərimizdən də bir neçəsinin, 2 ya 3 dənəsinin balası doğuldu. Onlarda da deyəsən nəsə nasazlıq olmuşdu. Onların da balaları yaşamadı. Birinin təkəsi, bir balaca təkə var idi, o idi. Ona görə onun heç yaşama ehtimalı yox idi. Amma digəri bilmirəm, indi olan yerdən ölür. Amma qalan keçilər şükür bala verdilər. Bizə də Rus keçimizin biri doğumu biraz çətin oldu. 2-3 saata zorla doğuzdurduq. Balası da getdi, özü də. Hər halda ağır doğumdan sonra çəpiş də zədələnmişdi. Bir gündən sonra çəpiş getdi. 2 gün sonra da anası. Yavaş-yavaş artıq dediyim kimi ot formalaşıb, heyvanlar canını tutur. Bu il çəpişləri də artıq süddən demək olar ki, günlə bir dəfiyə salmışıq. Keçilər sağırıq, çəpişlərə də ən bir 10%, 15% süd saxlayırıq. Yəqin ki, mayın sonundan sonra da artıq süddən ayrılasılar təmiz. Çünki mayın sonunda 4 aylar tamam olur. Ondan sonra təmiz sağlasıdır. Gündə bir dəfə analarına sağından sonra elə belə buraxılar. Yerdə nə qalıbsa, bəzi keçilər var, çox ciddi şəkildə südlərini çəkirlər. Məsələn, sağırsan, balasını buraxanda görsən ki, əməlli başlı süd əmələ gəldi yenə. İndi həmin keçilərin yerdə qalan südünü balaları içməyə çox ciddi faydası olur. Çünki ilkin sağılan südə üz südü deyirlər. O südün yağıllığı az olur, amma məsələn o yelində qalan 10%, 15% süd belə yerində qalsa, o südün yağıllığı dəhşət çox olur. Onun da balaya çox ciddi faydası var. Bunu keçən il bir neçə dənə balada təcrübə elədik. Anasını sağandan sonra buraxdıq. Həmin balaların inkişafı, boyatması, böyüməsi digərlərindən, süddən kəsdiklərimizlə müqayisədə effekti olmuşdu. Ona görə bu ildə inşallah onu eləyərik. Heyvanları bu il karma vaksin vurduq keçilərə. 7 ya 8 xəstəlik bir arada olan vaksindir. Həmin o vaksinin birinci dozasını aprelin əvvəli vurmuşduq. Aprelin təqribən 7-si idi. İkinci dozasında 20-30 gün arasında vurulmalıdır booster. Onda 27 gün sonra təqribən vurduq. Boosterini ki, vaksinasiya ümumiyyətcə 2 dəfə olunmalıdır. Birinci vaksin heyvanın bədənində formalaşdırır, vaksinə alışdırır heyvanın bədənini. İkinci vaksin isə artıq immunitet əmələ gətirir. Ona görə istənilən bir vaksin 2 dəfə vurulmağı mütləqdir. Yəni bir dəfə vurulan vaksin demək olar ki, faydası yox kimi bir şeydir. Yəni yalandan özünü aldatmaq deməkdir. Ona görə 2 dəfə vaksin elədik. Bir də indi sağlıq salamatçılıq olsun, gələn il doğumlarına 1 ay qalmış. Eyni vaksindən bir dəfə də vurasıyıq ki,
növbəti periodda doğulan balalara o immunitet keçsin. Çünki onu vurmayanda balıya immunitet keçmir. Ananı qoruyursunuz, amma balada o qoruma olmadığına görə hansı bir xəstəlik, istənilən bir xəstəlik balada özünü biruzə verir və nə bilim müxtəlif fəsadları ola bilir. Biz bunu neçə ildir yaşayırıq. Elə bu ildə məsələn balalara təzə anadan olanda maye şəklində mayalanandan sonra, yəni ağız südünü verəndən sonra hər birinə maye şəklində dərman vermişdik oral ağızdan. Onların qarın ağrısından onları bir 40-50 gün qorudu. Amma sonra artıq bu pastelyoz deyilən bir zəhərmar xəstəlik var. O ortaya çıxanda artıq balalarda qarın ağrısı oldu. Pastelyoz da nədir? Keçi pnevmoniyası gedir. Heyvana qızdırma verir, iştahsızlıq verir. Və xüsusilə də balalarda, məsələn, böyük heyvanda fəsadlar olur, amma böyük heyvanı xilas eləmək daha tez üstünə düşsən daha asandır. Amma qızdırma balaca balanı öldürür. Bizim bu il 2 dənə bala o şəkildə yüksək qızdırmadan getdi. Dərman da vurduq, xeyir olmadı. Çünki balanın elə gücü olmur. Qızdırması da 42, 41-42 ətrafına qalxdıqdan sonra balanı qaytarmaq mümkün olmur. Digər balaları müalicə elədik. Onlarda bir problem olmadı Allaha şükür, amma sırf o doğumdan bir ay əvvəl vaksin vurmamışdıq deyə balalarda o özünü göstərdi və balalar 2 dənə bala o şəkildə getdi özdə. İşin tərsliyi bu il dişi balalar az idi. Erkəklər daha çox idi. Pastelyoz da 2 dənə dişi balanı apardı. Ona görə istənilən bir vaksin, bu istəyir pastelyoz olsun, istəyir brazot olsun, istəyir dabaq xəstəliyinin vaksini olsun, yəni nə vaksini olur olsun, mütləqdir ki, booster ilə bir yerdə olsun. Yəni birinci doza, daha sonra booster dozası vurulmalıdır, 2 dəfə vurulursa. Ondan sonra artıq ildə bir dəfə vaksin vurulmağı yetərli olur. Yəni deyək, heyvana 2 dəfə vaksin vurulur, sonra booster vaksini vurulur. O təlimata görə 2 həftə, 3 yəni 20-30 gün arası olur da adətən belə. Ondan sonra artıq ildə bir dəfə vaksin vuranda heyvanda immunitet əmələ gəlir və xəstəliyi əksər hallarda demək olar ki, heç bir simptomsuz keçirir və yaxud da ki, çox yüngül keçirir, fəsadı olmur. Amma vaksin cəmi bir dəfə vurulub, ondan sonra da bir ildən sonra təkrar vurulmağı, bu demək olar ki, boşu-boşuna heyvanı əziyyətə salmış oluruq, özümüz də əziyyətə salmış oluruq. Mütləqdir ki, vaksin 2 dəfə vurulsun. Yəni 2 dəfə vurulan vaksin booster ilə bir yerdə vurulsun, ondan sonra ildə bir dəfə vurula bilər. Bu istənilən vaksinin təlimatını açıb oxusanız, bu şəkildə yazılır ki, boosteri vurulsun, ondan sonra. Amma bizdə çox təəssüf ki, istər bu baytarlar tərəfindən, istər təsərrüfat məşğul olan adamlar çox vaxtı buna biraz məsuliyyətinə yanaşmırıq. Cəmi bir dəfə vaksin vururuq. O da şərti olaraq da, yəni əksər vaxtlar bilinmir ki, bu vaksin hansı şəraitdə daşınıb, temperatur göstəricinə əməl olunub bu, saxlanma şəraiti düzgün olub bu, nə bilim, vaxtı keçməyib ki, buna çox vaxtı fikir verilmir. Elə yalandan sırf ad olsun ki, vaksin vurduq deyə onu eləyirik və nəticə olaraq da xəstəliklər gəlir və fəsadları çox ağır olur. Yəni çəkilən əziyyət nəticədə müxtəlif formada heyvanların ölməyi, məhsuldarın aşağı düşməyi və s. və ilaxır. Bunu mən belə deyim də biraz acı şəkildə təcrübə elədim neçə illər. Ona görə istədim bu təcrübəni sizlə bölüşüm. Kimlər üçünsə faydalı olacağını ümid edirəm. İndi kimlər də bizdən daha çox təcrübə eləyibsə, daha geniş məlumata sahibdirsə, onlar da bizlə öz təcrübəsini bölüşsə, biz də şad olarıq, nələrsə öyrənmiş olarıq. Yəni bir şey bölüşməklə insan bir şey itirmir yəni. Ən azından bir sağol qazanarsınız. Ümumi olaraq bu qədər. İnşallah növbəti videolarda görüşərik.
Allah amanında, Allah hər kəsin təsərrüfatına bərəkət versin, əziyyətinin qarşılığını versin deyək.